MİQ və sertifikasiya imtahanına hazırlaşanlar ekranlara yaxın əyləşsinlər. Demək ki, ilk öncə edəcəyiniz şey özünüz hazırlaşdığınız fənlə bağlı çərçivə sənədini bir gözdən keçirin. Yəni orada hansı materialları oxumalısınız, nə var, nə yox bunu mütləq bilməlisiniz. İkinci eləyəcəyiniz şey, hazırlaşdığınız fənlə bağlı oxuyacağınız kitabları dəqiqləşdirin. Təbii ki, bunu fən müəllimlərindən soruşub məsləhətləşə bilərsiniz. Hansı dərsliklə mi davam edəcəksiniz və yaxud da ümumiləşmiş kitabdan mı gedəcəksiniz? Bax, bunu öncədən müəyyən eləyin. Hər müəllim deyən kitabı gedib almağa, bütün PDF-ləri endirməyə, bütün materialları yığıb üstündə oturmağa ehtiyac yoxdur. O müəyyən materialı belirleyip onu oxuyub bitirməyə ehtiyac var. Əgər dərslikdən yox, başqa ümumiləşmiş kitabdan gedəcəksinizsə, yenə də bir dərsliyi sərf eləməkdə, bir dərsliyə göz gəzdirməkdə fayda vardır. Bir başqa məsələ test həllidir. Test həllini ilk öncə DİM-in test banklarını işləyərək, daha sonra güvən və ya da ki, hər hansı bir müəllifin hər fən üzrə məşhur bir satılan, daha çox satılan kitablardan istifadə edə bilərsiniz. Bir başqa məsələ təkrar məsələsidir. Təbii ki, təkrarda gedib həmişə ən rahat bildiyiniz yerdən başlayıb, gəlib həvəsiniz öldüyünüz zaman çətin mövzulara gəlib çatmayın da. Əgər rahat bildiyiniz yerdən təkrar edirsinizsə, çətin gələn oxuduğunuz zaman qarışdırdığınız, yadınızda çətin saxlayan, ümumiyyətlə belə qara bulanıq görünən yerlərə xüsusi diqqət eləyin. Bunları bir kağıza yaza bilərsiniz. Mənim zəif tərəflərim haralardır? Haraları yaxşı bilirəm? Bunları müəyyən etdikdən sonra bu sizi bir istiqamətləndirəcək, motivasiya edəcək. Sınaq işləmək çox önəmlidir. Sınaqları iki yerə bölürük. Bir sınaq təbii ki gedib hər hansı bir kursların qəbul sınaqları ola bilər, onlayn sınaqlar ola bilər. Bax, bunları mütləq işləyin. Yaxşı olar ki, cavabları olan sınaqları işləyirsiniz. İkincisi, təbii ki, əgər müəllimlə hazırlaşırsınız və ya özünüz hazırlaşırsınızsa, özünüzə vaxt ayırıb sınaq həllinə xüsusi diqqət eləyin. Çünki siz sınaq işləyərkən ancaq bir mövzudan yox, bir neçə mövzunu işlədiyiniz üçün beyninizi daha yaxşı aktiv istifadə eləməyi, həm də vaxt qoyaraq özünüzü məşq eləməyinizi tətbiq eləmiş olacaqsınız. Bu çox önəmlidir. Vaxt bölgüsü imtahanda çox önəmlidir. Bir başqa, təbii ki, hər kəsin çətinliyi çəkdiyi metodika kurikulum bölməsi. Yəni, o qədər ki, həqiqətən biraz qaranlıqdır, çətindir, falandır, filandır. Mən sizlə tamamilə razıyam. Amma bunun da bir üsulu var, təbii ki. Daha çox Taibin kitablarını, məsələn, məsləhət görürlər. Tamam, siz də onu kitabları alın. Daha sonra elə YouTube-da bəzi müəllimlər, demək ki, necə dərsləri izahlı qoyublar. Amma çalışın ki, hansı müəllimlər başdan sona qədər materialı izah edə bilərsə, onların videolarını izləyin. Çünki 2 dənə video çəkir, özünü reklam edir, adam yığır, sonra yoxa çıxır. Yəni, belələrini yox, mütəmadi video hazırlayan, daha çox izləyicisi olan, daha çox dinlənilən, bax, belə müəllimləri də dinləyərək, təbii ki, iş həyatında, yolda, evdə falan bu şəkildə bunları da dinləyərək özünüzü gücləndirə bilərsiniz. Bax, bu önəmlidir. Bir başqa məsələ zəifliklərin müəyyən edilməsi məsələsinə gəlib çatdıq. Yəni, bu nə deməkdir? Misal üçün, siz tutaq ki, məsələn, tarix fəni ilə bağlı danışaq. Tarix ilə bağlı AXC dövrünə qədər, Xalq Cümhuriyyətinə qədər vəziyyət yaxşıdır, amma ondan sonra ortalıq biraz qarışır Azərbaycan tarixinə və ya da ümumi tarix ilə bağlı deyirəm. Misal üçün, nədir? 15-ci yüzyılda qədər hər şey qəşəngdir, amma artıq gəlib 19-cu yüzyılda, 20-ci yüzyılda mövzu qarışırsa, demək ki, sizin daha çox diqqət edəcəyiniz yerlər haralardır? O qarışdırdığınız yer, özünüzlə üzləşin. Yəni, çətinliklərin üzərinə getməyə çalışın ki, çünki ayrılan müəllim yerlərinin sayı azdır. Yəni, nə eləmək lazımdır? Nə qədər özünüz cəhd eləsəniz, həvəslən düşməsəniz, təbii ki, həvəslən düşəcəksiniz. Xüsusən test işləyəndə səhvlər, ta ki, oxuyursunuz yazıda qalmır. Bax, bu tipli məsələlər sizə, belə deyək, demotiv eləyən şeylər olacaq. Amma yadda saxlayın, kim ki əzimlidirsə, sonuna qədər davam edirsə, həvəsdən düşmürsə, onların nəticəsi yüksək olur. Bəzi eləməyəcəkləriniz var. Əlinizdə telefon, kimlə paylaşdı, atıb test işləyim, Telegramda testlər var. Hə, bunlar təbii ki, yaxşı şeylərdir. Amma bunun üçün bir saat, saat ayırın. Misal üçün, mən bir saat Telegramda test edəcəm. Amma bu hansı saatdır? Bütün gün deyil. O paylaşır, bu paylaşır, o atır, bu atır, bir sürü şey. Qalırsam, misal, hansına baxacaq, buna baxacaq, buna baxacaq, bunu yığın, bunu saxlayın. Amma nə oldu? Sən bütün gün telefonda oturdun. Bu kitablar, yəni yadda saxlayın ki, o materiallar faydalıdır. Amma
O sizin gününüzün müəyyən bir hissəsini almalıdır. Məsələn, sən sertifikasiya ilə bağlıdır, müəllimlər biraz həyəcanlanıblar. Amma yəni çox da belə narahat olmağa, təbii ki, işləyən müəllim üçün əlavə bir narahatçılıqdır. Çünki hazır işləyirdim, bir imtahan olacağım, bir də nə bilim müsahibəsi olacaq falan filan. Bunlara çox girmirəm, çünki müəllimlər sanki elə anlayırlar ki, mən onların əleyhinə danışıram. Amma yəni onsuz ki, bir imtahan gözlənilirsə, daha yaxşısı odur ki, siz sistemli, planlı, kağızınız, oxuyacağınız, proqramlı olmanız daha faydalı. Misal üçün, riyaziyyatla bağlı danışır. Bir neçə fəndən bağlı danışırlar. Məsələn, riyaziyyatla bağlı, ta ki, siniflər özləyən materiallar işləyirsiniz. Yəni ki, o deməkdir ki, siz müəllim olmaq istəyirsinizsə, ancaq 5, 6, 7, 8-ə dayanmayacaq da, mütləq 11-ci sinif materialı səviyyəsində sual düşəcək, 10-cu sinif səviyyəsində sual. Hə, kim ki, bütün materialı bitiribsə, onların nəticəsi yaxşı olur. Yəni, məsələn, xüsusən MİQ-lə bağlı hazırlaşan, yəni, müəllimlər saxlaya-saxlaya, axırınca bir dənə güllə kimi gəlib materialı bitirirlər. Belə yox. Yəni, ən azı bir iki ay qalmış material bitsin ki, sonra təkrar eləyəndə o yuxarı mövzular həqiqətən biraz daha çətin yadda qalır. Yəni, sanki maşın buksavat eləyən kimi aşağı mövzuların üzərində qalırıq, vaxt getmir, vaxt getmir, amma rahat mövzular aşağı siniflərdə, çətin mövzular yuxarı sinifdə, ağıl, məntiq var. Aşağı sinifə daha az vaxt dayır, yuxarı sinif üzərində daha çox dayan. Deyim, yəni ki, siz məndən razısınız. Müəllimlə hazırlaşırsınızsa, bunu müəllimlərə deyin ki, mən bu yaxşı metodu oxşamıq. Axı, deyin, Sərvər mənim belə deyir. Tamam, bunu da deyirsiniz. Hə, sonra davam edirik. Deyirik ki, bir başqa məsələ, tutaq ki, kimya fənni ilə bağlı olsun, yəni bu fiziki olsun, fərq eləmir. Hamısının, yəni əsas püf nöqtələri var. Püf nöqtə hər il qəbula sual düşən və ya da ki, buna diqqət edin, məsələ həllimi nədirsə artıq, bax, buna xüsusi diqqət edirsiniz. Məsəl üçün, daha xüsusən fizikadır, kimyadır, buradan düstur və düsturun tətbiqi, düstura qədər biraz düşündürücü suallar xüsusi tələb kimi sizin qarşınıza qoyulur. Demək ki, nə edirik? Özümüz üçün bir plan, proje çıxardırıq. Hansı tarixdə məndən işləyəcəm? Mən, məsəl üçün, telefonda bir şey izləyəcəyəmsə, video baxacaqsə, bu günümün hansı hissəsidir, deyəm, bütün günümə yaymamaq lazım. Onsuz ki, orada atılan materialları hər saat başı girməyə ehtiyacı yoxdur da. Yəni, heç kəs, məsəl üçün, MİQ-ə düşən sualları orada götürüb paylaşmayacaq. Hə, ola bilər, onsuz ki, çox sual paylaşılır içində, MİQ-ə düşən sual da çıxacaq. Bu da təbii haldır. Amma sənin bütün gün orada gedirsə, fikrin orada qalırsa, sən dərsə yönələ bilməyəcəksən. Bu, bir başqa önəmli məqam idi. Buna xüsusi diqqət edirsiniz. Daha sonra deyirik ki, təbii ki, test həlli ilə bağlı səhv elədiyiniz testlər çox önəmlidir. Yəni, düz elədiyiniz testləri qoyduq bir tərəfə. Onlarla işimiz yoxdur. Əla, super, əla da hər şey düz edirsinizsə. Demək ki, səhv elədiyiniz və qarışdırdığınız testlər mənə lazımdır. Yəni, sizə də lazımdır əslində. Nəyə qarışdırırıq? Yəni, nədə çətinlik çəkirik? Yəni, zəifliyinizi bildiniz, onu düzəldəcəyik də. Və yaxud da ki, qarışdırdığımız, məsəl üçün, səhv elədiyimiz və qarışdırdığımız bunları inkişaf elətdirərək nə edəcəyik? Nəticəmizi düzəldəcəyik. Son ana qədər mübariz olmaq lazımdır. Həvəslən düşünmək lazımdır. Əgər belə bir yola çıxmışıqsa, təbii ki, müəllim olmaq da yəni çətin bir işdir. Ümumiyyətlə ölkəmizdə yəni müəllimin belə dəhşətli maaşı yoxdur. Amma təbii ki, orta məktəbdə müəllim işləmədən də öz fəndinizdən ta ki, şagird abituriyent hazırlayaraq, müxtəlif özəl kurslarda işləyərək müəllimlikdən müəyyən bir qazanc əldə edə bilərsiniz. Amma ümid edirəm ki, siz hər biriniz vətənimiz üçün maarifləndirmə işi ilə məşğul olan faydalı insan yetişirən müəllimlər olacaqsınız. Hər birinizə uğurlar arzulayıram. Fikirlərinizi rəy bölməsində paylaşın. Aha, yaddan çıxmamış bir misalı da, bir məsələni də qeyd edeyim. Sonra bitirim. Dedi ki, MİQ imtihanına ən yaxşı hazırlaşmaq üsulu nəymiş? Ən yaxşı hazırlaşmaq üsulu planlı olmaq, gündəlik nə etdiyinizi axşam bir hesab kitabını eləməkdir. Əgər hər axşam eləyə bilmirsinizsə, 3 gündə bir, 3 gündə eləyə bilmirsinizsə, bir həftədə bir eləyin. Yəni, o çıxardığınız plana uyğun gedirmi? Əgər müəllimlə hazırlaşırsınızsa, yəqin ki, onun bir planı var, inşallah var. Yoxdursa, özünüzün mütləq bir planınız olsun. Növbəti videolarda görüşmək diləyilə. Tarixlə bağlı, ümumiyyətlə, abituriyent səviyyəsində olan materialı bilirsinizsə, yəni belə hardasa bir 35-36 düz yazarsınız. Artıq məsələn 40 bal, 40 düz yazmaq üçün biraz daha çox üzərimizdə işləməyimiz lazımdır. Hər kəsə uğurlar. Növbəti videolarda görüşmək diləyilə. Salamat qalın, uğurlar olsun.